Allah'a gedersen, ona cennet olacak daimi kismet. Bu da aslında saadet ebediyet. Yığılan mal kısa müddet satacak karuğa kardeş. Bunu dərk eyleyesen kaş, qocalırsan da ötür yaş. Gelecek vaxt, koyacaklar sinövün üstüne bir daş. Kalacaksan elə çaş baş. O zaman dərk edeceksen ne oğul var, ne de yoldaş. Ne de ki gelmeyecek dağda o gün evdeki daşkaş. Gelecek xeyli vətəndaş, vətənindən. Tutacaklar kefenindən, didəcəklər bədənindən ətüvi hissə və hissə. Budur qüssə, budur vəhşət, budur dəhşət. Və cəhənnəmdə olan isti hərarət səni daim alacaq ağuşuna. Sən dözəcəksən mi buna? Yox. Səbəbi vardı cılızsan və zəifsən. Özünü satma, həyifsən. Çoxu azla değişirsen, ne herifsin? Arada başımı kaldır, göğe bir eyle nezer. Yatma beşer, gör ne kadar kure semada düzülüp dövrelir. Kim bunları emrelir? Gör bu beşer, fikrelir ki bir tokmuşsa birine dağlar kulli ve alem. Yaşamaz bir nəfər adam. Deməli burada nizam var, yaradan var. Açoxu evde Quran var və nişan var. Görəcəksən yağışı kimdi səpən yer üzünə, həm buludu pərdə kimi kimdi çəkən yer üzünə. Bu qədər bitkiləri kimdi əkən yer üzünə. Sən hələ bir ətrafına bax. Ne kadar növde çiçek var, herasında özüne məxsus olan renk ve bəzək var. O çiçekden özüne ruzi tapan qurt ve böcək var, kəpənək var. Biri istehsal edir bal, o biri qurtla ipək var. Hamısın göz görür aşkar, bunları xərq eləyən var. Yani, bunu ben her çok yerde deyirəm. Yani bunu yazanda mən fikirləşdim yani insan. Sən arı qədər də özsən. Sən yani